Həkim, nefroloq, doktor Rəşid Mahmudov bugün bizimlə bərabər olacaq. Hər bir böyrək çatışmazlığı xəstəsi gün ərzində 60-70 qram ət yeməlidir. Siz əslində 3 xörək qaşığı noxud yediyiniz zaman 1 dilim çörək yemiş olursunuz. Şəkərli xəstə şəkərini 160-170-dən aşağı saxlamamalıdır. O saxlayırsa gələcəyin böyrək çatışmazlığıdır. Böyrəklərinizi qoruyun, çünki bugün bu mövzuda danışdıq, sizi məlumatlandırmağa çalışdıq ki, nə dərəcədə vacib bir orqandır. Baş sponsor Zeytun Bağları, əsas sponsor Icemed Klinikası, sponsorlar Astara Çay, Astara Düyü və Polpo Travel.